Həmişə şahmat lövhəsi arxasında qazandıqları uğurlarla Azərbaycan xalqına böyük sevinç bəxş edən idmançılarımıza bu dəfə ordumuz eyni hisslər yaşatdı. Zəngilanın Genlik kəndindən olan Məmməd Yarovların 27 illik həsrəti başa çatdı. Nüfuzlu şahmat ailəsi artıq doğma yurduna qovuşacağı günü səbirsizliklə gözləyir. Bu münasibətlə onların qonağı olduq. Amma əfsuslar olsun ki, bu görüşdə tam ailə tablosunu yarada bilmədik. Beynəlxalq qrasmeister Şəhriyar Məmməd Yarov onlayn formatda keçirilən turnirdə yarışdığından bizimlə görüşdə iştirak edə bilmədi. Həm söhbətimiz bu ailənin iki xanım qrasmeister oldu. Milli komandamızın aparıcı üzvlərindən olan Zeynəb və Türkan Məmmədyarova bacıları təəssüratlarını ayrı bir 24-lə bölüşdülər. Şahmatçılarımız Zəngilanın işğal günü onlara xoş hisslər yaşadan ordumuza xüsusilə təşəkkür etdilər. Zəngilanımız 27 bundan qabaq işğal olunmuşdur və bugün işğal olunmuşdur, 29 oktyabr. Və 27 ildir biz bu işğal gününü, yəni təəssüf hissi ilə yad eləyirdik. Və artıq amma Zəngilanın yeni bir tarixi var. Bundan sonra Zəngilan bu tarixlə yəni yaşayacaq. Zəngilan işğalına çox balaca idim. Yəni çox yadımda deyil Zəngilanın işğal, yəni Zəngilanda keçirdiyim günlər, atamlarımın kəndində keçirdiyim günlər çox da yadımda deyil. Amma çox sevinirəm ki, bundan sonra artıq yəni yaşayacağım günlər əvədi yadımda qalacaq. Övladlarımın o kəndlərdə, Zəngilanda, Qarabağda, yəni Qarabağımızın hər bir hissəsində çox gözəl xatirələri olacaq. Zəngilanlılar kimi həddən çox xoşbəxtik, həddən çox sevinc içində bu xəbəri qarşıladıq. Çünki uzun illərdir artıq, 26 ildən çoxdur ki, biz bugünlə yaşayırdıq. Hətta yuxularımızda bütün günü Zəngilanı gördük, yaşadığımız evləri görürdük. Gəzdiyimiz o torpaqları görürdük. Artıq bundan sonra bu bir gerçək olacaq. Çox gözəl bir andı. Mən bu anı bizə yaşatdığı üçün bizim igid qəhrəman oğullarımıza, mən əskərlərimizə çox təşəkkür edirəm. Yaşasın bizim Ali Baş Komandanımız ki, bu günləri onun güclü ağlının, iradəsinin yolu ilə bizim igidlərimiz hərəkət edirlər və bu günləri, bu qalibiyyəti bizə yaşadırlar. Zeynəb Məmmədyarova ölkə rəhbərliyinin uğurlu idman siyasətini işğaldan azad edilən torpaqlarda da davam etdirəcəyinə inanır. O, yaxın gələcəkdə Qarabağda nüfuzlu şahmat turnirlərinin keçirilməsini istəyir. Azərbaycanda çox nəhəng şahmat yarışları və digər idman növlərinin yarışları keçirilib. İnanıram ki, bizim prezidentimizin bu gözəl siyasi xətti ilə tezliklə Şuşada, Xankəndində də böyük şahmat yarışları və digər idman növlərinin yarışları keçiriləcək və azərbaycanlılar orada da öz gücünü göstərəcək və qalib olacaqlar. Məmmədyarovlar ailəsinin hər bir üzvü Zəngilan şəhərinin və rayonun kəndlərinin işğaldan azad olunmasının sevincini yaşayır. Ailə üzvləri tezliklə doğma torpaqlarını şəkillərdə deyil, real həyatda görəcəklər. Arzuladığımız həyata keçir. Torpaqlarımız azad olunur. Zəngilanda böyümüşük. Zəngilan bizim üçün gözəl bir yurtdur. Zəngilan Zəngəzur vilayətinin ən gözəl dilbə küçələrindən biridir. Mən balalarım az olub da Zəngilanda. Bu saatı deyirəm, hansı Zəngilanı dindirsəz, danışdırsaz, hamısı eyni fikirlərlə, eyni sevincilə danışır. İnşallah ki, Allahın köməkliyi ilə, birinci Allahın köməkliyi ilə, ikinci prezidentimizin, güclü ordumuzun köməkliyi ilə Zəngilanın qalan kəndləri də alınar. Məmmədyarovlar ailəsinin davamçıları da şahmatın sirlərini öyrənirlər. Bu uşaqların yaxın gələcəkdə Şəhriyarın, Zeynəbin və Türkanın davamçıları olacaqları şübhə doğurmur. Artıq onlar bu idman növünü ata-baba yurdunda, əsrarəngiz gözəlliyə malik Zəngilanda öyrənmək imkanına sahib olacaqlar.